Əzizə Cəfərzadə bədii yaradıcılığında türkçədən çevirmələrə də geniş yer ayırıb. Sevinç Çokum, Ahmet Kabaklı, Əminə Işısu, Nəzihə Araz və digər yazarların əsərlərini dilimizə çevirib. Dörd müəllif haqda tədqiqat işi yazıb. Çağdaş Azərbaycanın qadın sənətkarları və Azərbaycanın alim qadınları kitablarını isə Ali Kafkasiyalı ilə birgə nəşrə hazırlayıb. Mənə türk ədəbiyyatını, türk poeziyasını sevdirən anam oldu. Anam məsəl üçün türk divan ədəbiyyatını elə bilirdi ki, məsəl üçün mən ilkin mühibbi şair olduğunu ondan eşitmişdim və onun Sultan Süleyman qanunu olduğunu, Füzuliyə 9 axça pensiya deyək də kəsdiyini onda anamdan eşitmişəm ki, bu mühibbi həmin Sultan Süleyman qanunudur. Anamdan eşitmişəm Əbdülhəq Hamidin, məsəl üçün, məqbərini əzbər bilirdi. Bir türk ədəbiyyatında yox, dünya ədəbiyyatında məqbər kimi bir əsər, məhəbbətə abidədir o əsər. Elə bir əsər yoxdur. Anamdan eşitmişəm Faruq Nafizin Zeynəbini, Nazım Hikmətin üç ölümünü. Çox qəribədir ki, mən böyük Nazimlə tək bircə dəfə təsadüfən Moskvada yazıçıların yaradıcılıq evində görüşmüşəm. Təsadüfi görüş idi. O biləndə ki, mən Azərbaycanlanam, adıma filan soruşdu elədi, mən titriyirdim. Əvvəla böyük Nazimlə görüşmüşəm, ikincisi türk sözünü ay Allah dilimizə gətirə bilmədiyimiz bir zamanda Türkiyə üstündə universitetdən qovulan adam birdən türk Nazimlə danışıram. Dedi, heç məndən bir şey oxumasan, lap məktəbli kimi adını belə elan edib birbaşa şeiri deməyə başladım. Üç ölüm. Madəm ki vurmayan yenə kalbimdir, bəmbəyaz bir gülü koklarken ölsəm, bir pala altında can versəm də bir, madəm ki vurmayan yenə kalbimdir. Bu akşam korsanlar bəkliyorsa, əngindən əngilə taşan rüzgar ol, kölgələr alçalıb kararınca su, kalyonlar çatıştı gıcırtılarla, hər pala yarırken yer yer göyləri, boşluğa fıskırdı bir ənsədən kan, boşluqda bir kölgə iləri, geri, sallandı, devrildi, öldü bir korsan. Sonbahar, sonbahar, gəldin mi yenə? Xəstələr bəklərkən son günlərini, beyaz bir gül alıb bir kız əlinə, sıkıyor o şafa bulmaz yerini. Birdən hiçin için bu içkırıq nə? Bir iki tamlaqan qızartdı gülü, kölgələr inirkən sarı bənzinə, əlindən düşdü gül, şimdi kız ölüb. Anamın nağılları ilə uşaq dünyasına nüfuz edən, ən müxtəlif mövzulu hikayə və povestləri ilə gənc nəslin himayəçisinə çevrilən Əzizə Cəfərzadə, tarixi romanları ilə millətə keçmişini, soy köpünü unutmamağı tövsiyə edib. Yəqin elə buna görə də hər nəslin, hər bir Azərbaycan vətəndaşının yazıcısı olan Əzizə Cəfərzadə yazı stoluna sadəcə sənət məbədi kimi yox, ruhi qida mənbəyi kimi yanaşır. Mən o yazıcı laboratoriyası nə buna bənzər bir şeyi bilmirəm, qəbul eləməmişim. Ona görə ki, mən evdar qadın olmuşam, gözəl bir təyyarəçinin ömür yoldaşı, iğnənin dalıcansı hava xara, sap sürünübsə, onun dalıcan Kamçatqaya getmişəm, onunla birlikdə Afrikaya getmişəm, dünyanın bir çox yerlərinə olduqca xoşbaxt bir ömür yaşamışam. O mənada ki, uşaqlıqdan hansı arzular, hansı məmləkətləri görmək istəmişəmsə, onları Allah mənə qismət edib. Yoldaşımla getmişəm, evdar olmuşam. Eyni zamanda, məsələn, elmlə məşğul olmuşam da, indi elmə əsərlər
bir xeyli. 11 kitabım çıxıb mənim elmi populyar kitablarının içərisində. Tədqiqatla məşğul olmuşam, folklor tədqiqatı ilə xüsusilə. Mənə elə gəlir ki, mən heç şeyi əvvəlcədən düşünməmişim. Elə bir yanğı əmələ gəlibdi məndə. Bir dərd dilləndiribdi. Və mən yazmağa başlamışam. Məsəl üçün, ev işlərimi görə-görə həməşə çalışmışam ki, bunu tez qutarım, sevgilimə qovuşum. Sevgilim mənim üçün o yazılma səsi olur. Birinci. Və irəlicədən plan nəsə düşünmüşəm ki, bu hansı mövzunu işləyirəm. Amma bir də görmüşəm ki, o mövzunun içərisində məndən asılı olmayaraq elə şeylər meydana gəlib ki, onlar elə mənim həyatda həməşə məni narahat edən səbəblər, millətimi narahat edən səbəblərdir. Bu millət sözünü mən çox işlədirəm. Siz elə təsəvvür eləməyin ki, gəlişə gözəl sözü yox. 70 il biz millət sözünü deyə bilməmişik. Xalq demişik. Axı bu Azərbaycan xalqının içində başqa millətlər var, xırda millətlər. Onlar özlərinə millət deyə biliblər. Amma biz deyə bilməm. Ay, o qondarma, milli dostluq pozular filan, başımıza bəla gətirən o bəla bizə millət sözünü dilimizə gətirməyə icazə verməyiblər. Ona görə gündə 1000 dəfə, hər gündə yox, hər cümləmdə 1000 dəfə desəm, bezmərəm. Anasından qalan 430 yaşlı Quran kitabını özünə müqəddəs sirdar sayan Əzizə xanım, sonda kövrək arzularını da bizimlə bölüşdü. Mənim bir dənə son yazılarımda da, istər bəlada, istər biz Cəfərzadələrdəki Rubabə Sultanım romanında, istər indi bu saat təzəcə qutardığım Xəzərin göz yaşlarında, bircə dənə məqsədim var, bircə dənə arzım, yeganə arzım var. Millətin o əski, o ləyaqətli qeyrətini özünə qaytarmaq. Əlindəki təsbihin hər dənəsində Allah sözü yazılan bu kövrək albürçəyin saçları kimi bəyaz işıqlı arzularının gerçəkləşməsi diləyi, bu unudulmaz görüşün son nidası oldu.